Bugün Mərkəzi Seçki Komissiyası və Azərbaycan Respublikasının Prezidenti yanında kütləvi informasiya vasitələrinin inkişafına dövlət dəstəyi fondunun birgə təşkilatçılığı ilə jurnalistlərin seçki prosesində fəaliyyətlərinin əsasları mövzusunda konferans keçirilib. Konferansda çıxış edən fondun icraçı direktoru Vüqar Səfərli deyib ki, tədbir jurnalistlərin seçki prosesində fəaliyyətinə həsr olunub. Jurnalistlərin seçki prosesini işıqlandırmaqda mühüm rol oynadığını dilə gətirən Vüqar Səfərli söyləyib ki, seçki prosesini kütləvi informasiya vasitələrinin inkişafı olmadan təsəvvür etmək mümkün deyil. Daha sonra çıxış edən Mərkəzi Seçki Komissiyası sədrinin müavini Natiq Məmmədov seçicilərin və seçki iştirakçılarının maarifləndirilməsindən söz açıb. Bildirib ki, seçki prosesinin bütün iştirakçılarının maariflənmiş olması, öz vəzifə və hüquqlarının bilməsi vacibdir. Qeyd edək ki, konferansda kütləvi informasiya vasitələrinin dövlət dəstəyi fondunun maliyyə yardımı ilə həyata keçirilən jurnalistlərin bələdiyyə seçkiləri prosesində müşahidəçi kimi iştirakına yardım layihəsi çərçivəsində seçki məcəlləsində Mərkəzi Seçki Komissiyasının təlimatlarında və digər qanunverici aktlarında əks olunmuş müddəalardan seçmələr əsasında hazırlanmış bələdiyyə seçkilərində müşahidəçi kimi iştirak edən jurnalistlər üçün bələdçi kitabçası da təqdim edilib. Elvin Abdülqədirov, Orxan Elxanlı, Səs TV. Thank you.